Əgər zəngəzur dəhlizə yaradılarsa, o zaman Ermənistanın cənub bölgələri ilə əlaqəsi kəsiləcək. Yenmas.info xəbər verir ki, bu iddia ilə İranlı ekspert İsmail Əlxan çıxış edib. Pars Today nəşrinə verdiyi açıqlamasında Əlxan onu da deyib ki, dəhlizin açılmasından sonra Ermənlər İran'a keçmək üçün Azərbaycanın da razılığı və icazəsini almalı olacaqlar. Ekspert qeyd edib ki, Ermənistan Azərbaycanın cənubdan İranla sərhəddə ərazi versə, İranla qonşu olmaqdan çıxacaq. İran Ermənistanla ən qısa ümumi sərhədə malikdir. Bu cəmi 38 kilometr təşkil edir. Bu İran və Avropa arasında əlaqə qapısıdır və böyük əhəmiyyət kəsb edir. Qeyd edək ki, bu olduqca məntiqsiz və əsasız yanaşmadır. Çünki Zəngəzur dəhlizinin açılması Ermənistanla İran arasında əlaqələrin kəsilməsi anlamına daşımır. Bu sadəcə İranın başqa bəhanə tapa bilməməsinin göstəricisi olmaqla yanaşı, həm də məsələyə başqa ton gəndirmək cəhdidir. Hazırda Azərbaycanlılarla danışıqları Rus sülh məmurları aparırlar. Axər.az xəbər verir ki, bu sözləri Qarabağda Rus sülh məmurlarının məsuliyyət zonasında fəaliyyət göstərməyə çalışan erməni separatçı terrorçuların ambosmanlı kimi təqdim etdikləri Gegam Stepanyan deyib. O bildirib ki, Qarabağdakı ermənilər danışıqlarda iştirak etmir. Gözlərir ki, heç olmasa humanitar yüklərin daşınması bərpa olunar. Ümidimiz yalnız Rus sülh məmurlarına yox, həm də beynəlxalq təşəbbüslərdir. Bu erməni halı arasında Rus düşkünlüyü və qeyri-məyenliliyin hökm sürdüyünü də bildirib. Qeyd edək ki, 15 iyun da qurtuluş günündə Erməni hərbi birliklərinin Laçın postunda Azərbaycan bayrağını qaldıran Azərbaycanlı sərhədçilərə atəş açıb. Nəticədə bir hərbiçimiz yaralanıb. Rus sərhməllər hadisə yerinə gələndən sonra bayrağımızın təkrə qaldırılması mərasimini müşahidə ediblər. Lakin bu zaman Erməni hərbi birlikləri Rus sərhməlləri də atəş açıb. Bunun ardınca Azərbaycan təxribatın araşdırılması və yətəksikarların tapılmasına qədər postun fəaliyyətini dayandırıb.